Salam, hər vaxtınız xeyir. Kanal 13 internet televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Aktual verilişinin bugünkü qonağı Gənclərin Atlantik Müqaviləsi Assosiasiyasının rəhbəri Zaur Əkbərdir. Zaur bəy, xoş gəlmisiniz studiyamıza. Salamlayırıq sizi. Zaur bəy, bu yaxınlarda belə deyək, mədən sənayesində şəffaflıq təşkilatının bir toplantısı keçirildi, beynəlxalq toplantısıydı bu və siz də orada iştirak edirdiniz, uzaq Limaya qədər gəyib çıxmışdınız. Nə qərarlar alındı və əsas diqqət çəkən məsələlər hansılar oldu? Buyurun, əvvəlcə bu məsələdən başlayaq. Bəli, fevralın 21-dən 26-sına qədər Perunun paytaxtı Lima şəhərində mədən sənayesində şəffaflıq təşəbbüsünün 7-ci qlobal konferansı öz işinə başlamışdı. Bununla bərabər Publish What You Pay ödədiyini açıqla təşkilatının da qlobal konferansı keçirilirdi. Onun hansı ki Mədən Sənayesi Şəffaflıq Təşəbbüsünün qlobal konferansından 2 gün qabaq. Orada Azərbaycan nümayəndə heyətində iştirak edənlərdən biri də mən idim. Yəni vətəndaş cəmiyyəti fəal olaraq. Çox maraqlı və faydalı oldu. EITI-nin yeni bordu təsdiq olundu. Yeni bordunun toplantısında iştirak elədik. Yeri gəlmişəyən Beynəlxalq İdariyyətinin yeni sədri, İsveçin keçmiş baş naziri, 8 il baş naziri olmuş, kifayət qədər dərin tərcümi hala malik olan Rainford EITI-nin sədri seçildi. EITI-nin yeni standartları qəbul oldu. Artıq 2020-ci ildən benefisiar sahibliklə bağlı şirkətlər öz hesabatlarını məcburi qaydada açıqlanmalıdır. Digər bir məsələ isə şəxs olaraq bu 7-ci qlobal konferans çərçivəsində Azərbaycanda Azərbaycanın durumuna dair təşkil olunan panellərin birində dəvət almışdım, iştirakçı idim, əvvəlcədən razılaşdırılmışdım və orada Azərbaycanda ümumiyyətlə, ümumi olaraq vətəndaş cəmiyyəti sferasında baş verən bütün problemləri siyasi məhbuslardan tutmuş, QHT qanunvericiliyinə qədər bütün məsələləri qabartdıq orada. Deməli, mən daha çox orada Mədən Sənayesində Şəffaflıq Təşəbbüsü çərçivəsində, bilirsiniz, Mədən Sənayesində Şəffaflığın Artması Koalisiyası var. Azərbaycanda ən böyük vətəndaş cəmiyyəti koalisiyası olunur. Mən onun burada idarəyyətin üzvüyəm, həm də çox tərəfli qrupun üzvüyəm. Bir neçə nəfər iştirak edirdi səmin. Bəli, bir neçə nəfər iştirak edirdi. Həmin o təşəbbüs qrupunun üzvlərinin hamısı oradaydı. Əksəriyyəti demək olmazdı. Yox, əksəriyyət yox, bir neçə nəfər. Daha çox koalisiyanı 2 nəfər təmsil edirdi. Amma deyək ki, mən şəxsən koalisiyanı təmsil eləmirdim. Dəvət əsasında özüm iştirak eləmişdim, təşəbbüs göstərmişdim və iştirakım təmin olunmuşdu. Və əlbəttə ki, orada bütün görüşlərdə Azərbaycanda vətəndaş cəmiyyətinin durumu müzakirə mövzusuydu. Bilirsiniz, qarşıdan Azərbaycanla bağlı qərar gözlənir may ayında. Artıq validasiya prosesi başlamaq üzrədir və keçən il, aprel ayında Brazzavildə Azərbaycanla bağlı qərar verilmişdi və Azərbaycanın EITI-da üzvlüyü downgrade olunmuşdu. Yəni, tam hüquqlu üzvlükdən namizəd üzvlüyə verilmişdir. Bu da nə ilə əlaqələndirilmişdir? Azərbaycanda vətəndaş cəmiyyətinin durumu ilə bağlı. Bilirsiniz, Mədən Sənayesi Şəffaflıq prosesində 12 prinsip var, əsas prinsip. O prinsiplərdən biri, ən əsası vətəndaş cəmiyyəti protokolu. Vətəndaş cəmiyyətinin bu prosesdə nə dərəcədə iştirakın təmin olunmasıdır. Əgər bu 12 prinsiplərdən biri, xüsusən də vətəndaş cəmiyyətinin bu prosesdə aktiv iştirak təmin olunmursa, bu o deməkdir ki, həmin ölkə üzərində düşən öhdəlikləri yerinə yetirmir. Və buna görə də Azərbaycanın statusu endirilmişdir. Və başqa bir məqam isə bu yeni board, yəni idarəyyət seçildi və çox təəssüf olsun ki, Azərbaycanı təmsil edən Şahmar Mövsümov, yəni Hökumət Komissiyasının rəhbəri, Şahmar Mövsümov o idarəyyətinə seçilmədi. Onun yerinə Ukrayna olan bir deputat seçildi. Zaur bəy, ümumiyyətlə sizin bu tədbirdən sonra belə məlumatlar gəzir ki, mediada Azərbaycanın mədən sənayesində şəffaflıq təşkilatında fəaliyyəti bir il müddətində dayandırıla bilər. Bu nə ilə bağlıdır? Bilirsiniz, bayaq qeydinim yox, 2015-ci ilin Brazavildə təşkil olunmuş kongresdə Azərbaycanla bağlı qərardan sonra Beynəlxalq İdari Heyətinin Azərbaycana bir çox tövsiyələri var idi. Bunların hansılar idi? Ən azı EITI çərçivəsində olan vətəndaş cəmiyyəti institutlarının mövcud problemləri aradan qaldırılsın. Hətta keçən ilin oktyabr ayının əvvəlində keçmiş İdari Heyətinin rəhbəri xanım Claire Short Azərbaycana səfər eləmişdir. Şəxsən İlham Əliyevlə görüşmüşdür. Beynəlxalq Katibinin nümayəndəsi İlham Əliyevlə görüşmüşdür və Şahmar Mövsümov da o görüşdə birbaşa iştirak eləmişdi. Bu görüşdən sonra bilirsiniz, mediada da Clay Short'un açıqlaması var idi. Çünki dövlət başçısı İlham Əliyev
ən azından İAK proses çərçivəsində iştirak edən QHT-lərin, vətəndaş cəmiyyəti institutlarının mövcud problemlərinin aradan qaldırılması istiqamətində addımlar atılmasına söz vermişdir. Amma düzdür, bu istiqamətdə koalisiyanın koordinatoru da geniş bir arayış hazırlamışdı. Şahmar Mövsümovu təqdim etmiş, Şahmar müəllim də Dövlət başçısına təqdim etmişdi. Yəni, müəyyən adamların sərhəd yoxlamaları ardından götürülmüşdü. Üzərlərinə qoyulan, deyək ki, həbslər, bank hesablarına həbslər ardından götürülmüşdü. Amma mən hesab edirəm ki, əhəmiyyətli dərəcədə heç bir dəyişiklik olmayıb. Yəni, qanunvericiliklə bağlı heç bir irəliyə doğru addım atılmayıb. Şəxsən mənim özümün hər dəfə gedib gələndə, xüsusilə ölkə qaydanda, deyək ki, corablarıma qədər sərhəd yoxlamalarına məruz qalıram. Hansı ki, bu məsələni bir neçə dəfə mən özüm də çox tərəfli qrupda səsləndirmişəm, şəxsən Şahmar Mövsümovunu, amma çox təəssüf olsun ki, bu istiqamətdə heç bir irəliyə doğru addım olmayıb. Koalisiyanın iki nəfər üzvü hələ də siyasi məhbus olaraq qalır. Hələ də üzərlərini cinayət işi qalan təşkilatlar var. Xüsusilə Zöhrəb İsmailin təmsil etdiyi Azad İqtisadiyyatı Yardım, bəli, işte, sonra Quba Dibadoğlu'nun təmsil etdiyi İqtisadi Təhqiqatlar Mərkəzində hələ də cinayət işləri davam edir üzərlərində. Bir çox adamlar var ki, hələ də sərhəd yoxlamaları davam edir. Və bütün bunlar barəsində onlar məlumatlıdırlar. Bəli, əlbəttə ki, məlumatlıdırlar. Mən sizə deyim ki, orada keçirdiyimiz görüşlər əsnasında Azərbaycanla bağlı heç də xoş təəssürat yox idi. Çox təəssüflər olsun. Biz bunu istəməzdik. Yəni, biz orada, bilirsiniz, bu prosesin mahiyyəti nədir? Yəni, burada vətəndaş cəmiyyətinin iştirakı hər şeydən vacibdir. Əgər vətəndaş cəmiyyəti aktiv olaraq bu prosesdə iştirak edirsə, deməli bu proses davam edir. Mən bir məsələni də qeyd etmək istəyirəm. Yəni, koalisiyanın maliyyə durumu ilə bağlı. Biz koalisiya olaraq hələ də Dövlət Dəstəyi Şurasından asılı vəziyyətdədir. Mən dəfələrlə qeyd etmişəm ki, yəni bu koalisiya həqiqətən də dövlət başçısı söz vermişdi xanım Kleyaş orada ki, bu problemə ardından qalxacaq, alternativ maliyyə mənbələri tapılacaq. Olsun Dövlət Dəstək Şurası, amma bununla paralel olaraq başqa istiqamətlərdən yəni koalisiyaya maliyyə yardımlarının olmasına şərait yaradılsın ki, koalisiya öz işini yürüyün. Bugün biz vətəndaş koalisiya olaraq dekabrda keçirməli olduğumuz ümumi yığıncağı, qurultayımızı hələ də keçirə bilməmişik. Siz təsəvvür edin. Yəni biz belə bir... Nə mani olur Zarbi? Mani olur üçün maliyyə məsələsi. Maliyyə. Maliyyə məsələsi yoxdur. Maliyyə olmadığı üçün də təsəvvür edin, biz regionlardan olan təşkilatlar, nümayəndələrini prosesə gəlb eləmək, onların Bakıya gəlməyi var, konferansın təşkil olunmağı var, təşkilatı məsələləri var, texniki məsələlər var. Yəni, maliyyə məsələsi böyük bir problemdir. Yəni, üzr istəyirəm, belə bir olan bir halda mən düşünmürəm ki, yəni bu mənim şəxsi fikrimdir, əlbəttə ki, keçən bir il ərzində Azərbaycanda, mən çıxışımda da qeyd elədim, Peruda, Limada, yəni nüfuzlu media qurumlarının qarşısında, vətəndaş cəmiyyət fəallarının qarşısında ki, Azərbaycanda keçən bir ildə əhəmiyyətli dərəcədə müsbətə doğru heç bir irəliləyiş baş verməyib. Düzdür, müəyyən işlər görülüb, amma bu ümumi işin çapına təsir edəcək səviyyədə deyil. Doğrudan mı heç nə baş verməyib, Zahar bəy? Əlbəttə ki, baş verməyib. Yəni, QHT-lərlə bağlı qanunvericiliyə heç bir dəyişiklik olmayıb. Söhbət QHT-lərin normal, stabil fəaliyyət göstərməsi üçün, QHT-lərin xarici donorlardan qrant alıb fəaliyyət göstərməsi üçün qanunvericiliyə heç bir dəyişiklik olmayıb. Əksinə, biz son dəyişikliyə nəzər yetirdikdə, az qala hansısa bir xarici donora məktub yazanda, yəni həmən təşkilat Ədliyyə Nazirliyi onu razılaşdırıb məktub yazmalı. Yəni, bir məktubu yazmaqla bağlı niyə Ədliyyə Nazirliyi ilə məsləhətləşmək lazımdır? Yəni, qanunları bir neçə dəfə dəyişiklik olub. Sadəcə, qanun daha da mürtəciyyələşib, yəni dalana düşüb. Mən bu perspektivdə çox təəssüflər olsun ki, yaxın aylarda da qanunvericiliklə bağlı hansısa müsbət addımların atılacağını görmürüm. Əgər bu keçən bir il yarım müddətində bu addımlar atılmadısa, bu işlər həyata keçirilmədisə, xüsusilə beynəlxalq idarə heyətinin verdiyi tövsiyələr yerinə yetirilmədisə, bundan sonra da hansısa tövsiyələrin icraatı yönələcəyinə dair optimist deyiləm. QHT-ləri çıxmaq hökumətin nəyini lazımdır ki? Bilirsiniz, əlbəttə ki, son dövrlər, son 2 il bundan qabaqcı ərzində hökumət gördü ki, deyək ki, müxalifət partiyaları zəiflədikdən sonra bir vətəndaş cəmiyyəti qurumları qalmışdı, hansı çox aktiv idilər, mobilizasiya oluna bilirdilər, hər hansı bir məsələnin müzakirəsində aktiv iştirak edə bilirlər və hökumət ön yargı etmək üçün, mən belə düşünürəm ki, vətəndaş cəmiyyəti institutlarını, yəni maliyyəsini kəsdi və qanunvericiliyə
belə deyim, məhdudlaşdırıcı dəyişikliklər etmiş oldu. Hı. Yəni bunu etmiş oldu ki, və hətta hökumət nümayəndələri bunu açıq çəkinmədən bildirirlər. Əgər siz onların müsahibəsinə baxsanız, həmin dövlətlər, onlar deyirlər biz Ukraynada baş vermiş hadisələrdən dərs çıxarmaq niyyətində. Amma bu heç bir halda bu ona əsas vermir ki, sən vətəndaş cəmiyyəti institutlarının fəaliyyətini məhdudlaşdırasan və siyasi məhbusların sayını gətirib bu gün 90-a yuxarı qaldırasan. Vicdan məhbusların sayını. Vətəndaş cəmiyyəti tutalım ki, sıradan çıxarıldı. Yəni bununla nə demək istəyir? Vətəndaş cəmiyyətinə, insanlara, vətəndaşlara nəyi sübut etməyə çalışır? Əlbəttə ki, Azərbaycan hakimiyyəti həmişə olduğu kimi repressiv gücünü nümayiş etdirməklə məşğuldur. Və deyir ki, mən tankam, harada özümə qarşı müxalif bir dəstə gördüm, təşkilat gördüm, əzirəm. Bunu açıq şəkildə deyirlər. Yəni, düzdür, mətbuata deməsələr də, amma qapalı müzakirələrdə deyirlər. Şəxsən, mən bir neçə adını çəkmək istəyirəm, dövlət nümayəndəsi ilə tədbirlərdə olanda, çıxanda onunla söhbət eləmişəm, deyir ki, hələ biz cavan dövlətiyik, bu belə də olmalıdır. Başa düşmürəm, yəni, bu belə olmalıdır deyə bizim ölkənin işıqlı insanları həbsdə illərlə çürüməlidir, gənclərimiz, ziyalılarımız. Bu, axı, normal ölkədə buna nə ehtiyac var? Heç siyasi məhbusların olması bugün hələ mənə çatmır ki, yəni Azərbaycan hökuməti bundan nə əldə eləmək istəyir? Bu qədər beynəlxalq təşkilatlarda baskılar var üzərlərinə, dəfələrlə hakimiyyətə təzyiqlər var, hakimiyyət nümayəndələri özləri də bunu etiraf edir açıq şəkildə. Hətta iş oraya gəlib çıxıb ki, yəni maliyyə sanksiyalarla bağlı xəbərdarlıqlar belə olunur. Amma yəni bunu Azərbaycan hökumətində soruşun, bu sizin nəyinizə lazımdır? Bu qədər siyasi məhbusun olması, bu qədər çevrənin məhdudlaşdırılması, siyasi partiyaların zəiflədilməsi, vətəndaş cəmiyyətinin sıradan çıxarılması, azad medianın sıradan çıxarılması nəyə lazımdır? Nə düşünürsünüz Zahir bəy? Tutalım ki, mədən sənayesində şəffaflıq təşkilatı Azərbaycanın fəaliyyətini bir illik dondurdu. O tərəfdən dediyiniz kimi maliyyə sanksiyaları özünü göstərdi. Bütün bunlar Azərbaycan hakimiyyətini geri çəkilməyə məcbur edəcəkmi? Birincisi, edə biləcəkmi? Mən sizə gördüyüm müşahidələri deyim ki, Azərbaycan hökuməti əvvəl statusu aşağı endiriləndə, bu bir sanksiya idi. Azərbaycan hökumətinə xəbərdar edildi. Azərbaycan hökuməti dedi ki, biz istəyirlər çıxarsınlar, nə eləsinlər. Yəni bizim vecimizə deyil, belə desək. Yəni görünür təsir. Amma sonrakı mərhələdə artıq hökumət özü də dərk eləməyə başladı. EITI kifayət qədər ciddi bir prosesdir. Yəni son 7-ci qlobal konfransda artıq Almaniyada məsələ bilirsinizmi? Yəni EITI-nin üzvü oldu. Düzdür, bu könüllü təşəbbüsdür. Amma bunun könüllü təşəbbüsün bir standartı var, öhdəlikləri var. Bunu yerinə yetirməyəndə cəza tədbirləri görülür və Azərbaycanı nə gözləyə bilər? Yəni, əlbəttə ki, mən istəmərəm Azərbaycanı EITI-dən çıxarılmasını, amma əlbəttə ki, öhdəliklər yerinə yetirilməsə, Azərbaycan çıxarsa nə baş verə bilər? Mən deyim sizə. Azərbaycanın beynəlxalq səviyyədə onsuz da pis vəziyyətdə olan kredit reytingi bir pillədə geriləyəcək. Və bu artıq o deməkdir ki, beynəlxalq investorlar, deyək ki, və yaxud da ki, Azərbaycana gəlmək istəyən yeni investorlar EITI-nin tövsiyələrini nəzərə alacaqlar və Azərbaycana yatırım yatırmayacaqlar. Bu qədər sadə. Azərbaycanın şəffaflıq imici, hesabatlılıq imici geri düşəcək. Yəni, EITI prosesi nədir əsasən? Yəni, il ərzində şirkətlərin hökumətə verdiyi vergilər açıqlansın, hesabatlılıq təmin olunsun, şəffaflıq təmin olunsun. Əgər Azərbaycan EITI prosesinin üzvü deyilsə, ya bu prosesdə iştirak eləmirsə, deməli Azərbaycanda bununla bağlı şəffaflıq təmin olunmur. Azərbaycan kredit reytingi geri düşür və bu deməli özünə hörmət edən beynəlxalq investorlar da Azərbaycana gəlməkdən çəkinirlər. Belə oldu qaldı. Azərbaycan bəli, hara gedəcək? Azərbaycan valla bilmirəm, bircə onu bilirəm ki, biz günbəgün yəni Azərbaycan inkişafa doğru yox, geriləməyə doğru gedir. Hər baxımdan, həm təhlükəsizlik baxımdan, həm iqtisadi baxımdan, həm siyasi baxımdan, hər baxımdan. Yəni, Azərbaycan heç bir yenilik yoxdur. İndi bu qədər, indi Milli Məclis nəsə qanunlar qəbul eləyir, amma görürsən ki, belə qaş düzəldən yerə vurub göz çıxarırlar. Yəni, heç bir effekt yoxdur. Yəni, normal, sadə yaşayan Azərbaycan vətəndaşının həyatına təsir edə biləcək heç bir qanun qəbul olmayıb. Əksinə daha da pisləşir. Yəni biz ümumiyyətlə normal ölkələrdə qanunlar kim üçün nəzərdə tutulur, qəbul olunur? Sadə insanlar üçün, xalq üçün, toplum üçün, vətəndaşlar üçün. Amma bizdə qəbul olunan qanunlar bir qrup çevrənin maraqları naminə qəbul olunur. Əlbəttə ki, bu da belə olduğu halda sadə vətəndaşların həyat səviyyəsinə təsir etməyəcək. Təhsilin səviyyəsinə təsir etməyəcək, səhiyyənin səviyyəsinə təsir etməyəcək, korrupsiyanın azalmasının səviyyəsinə təsir etməyəcək. Əslində bunlar daha çox yəni pis istiqamətdə inkişaf etmiş olacaqlar. Bu da ümumiyyətlə cəmiyyətə bir növ zədə
vurmuş olacaq ki, bu da ümumiyyətlə biz toplum olaraq. Yəni bu hakimiyyətin apardığı siyasətin, yəni belə deyim, yaratma siyasət tək hakimiyyətin özünə yox, həm də bizə təsir edir, vətəndaşlara, cəmiyyətə olaraq təsir edir. Yəni hökumət deyək ki, gəldi gedərdi, amma hökumət gedəndən sonra onun vurduğu ziyanlar axı vətəndaşlar bir neçə il çəkməli olacaqlar. Yəni deyək ki, yeni qüvvələr nə qədər demokratik olsalar da, hakimiyyətə gəlsələr də ən azından o boşluqları doldurmaq var. Ona görə demək istəyirəm ki, Azərbaycanın bugünkü beynəlxalq səviyyədə olan imici də o qədər ürək açan deyil. Və təbii ki, bu prosesdə məsuliyyət üzərinə götürən tərəfdə Azərbaycan hakimiyyətidir. Çünki bütün resurslar, inzibati resurslar, maliyyə resurslar onun əlindədir, imkanlar onun əlindədir. O etməlidir. Amma biz neçə illərdir deyirik, yəni ekspertlər də deyirlər bunu, ki, bunlar görülməlidir. Heç bir tədbir görülmür. Müsbəti doğru. Bəlkə də tədbir görülür. Amma Azərbaycan hakimiyyəti sizin dediklərinizlə və yaxud da sizin gördüklərinizlə tamamilə razılaşmırlar, çox rahatdırlar, çox sakitdirlər və eyni zamanda hər şeyin nəzarət altında olduğunu bildirirlər. Beynəlxalq imic məsələsində də, ümumiyyətlə, daxili siyasətlə bağlı da, şəffaflıqla bağlı dediklərinizlə bir mənalı olaraq Azərbaycan hökuməti razılaşmır. Belə çıxır ki, özlərini arxayınlar. Azərbaycan hökuməti özünə lazım olan halda bütün nüfuzlu beynəlxalq təşkilatlara istinad edir. Onlardan sitatlar gətirir Azərbaycanla bağlı. Nə bax ki, həmin beynəlxalq təşkilatlar Azərbaycanı tənqid edir. Bax, o dediyiniz sahələrlə bağlı, şəffaflığın olmaması ilə, hesabatlığın olmaması ilə bağlı, demokratik mühitin olmaması ilə bağlı, azad medianın olmaması ilə bağlı, müxalifət partiyalarına normal sivil mühitin yaradılmaması ilə bağlı tənqid edəndə həmin təşkilatlar olur erməni dəyirmanına su tökən. Azərbaycan hakimiyyətinin yanaşması bunu deməyə əsas verir. Yəni, mən burada istəməzdim ki, hansısa bir məntiq axtarım, bunu yozum. Burada 2-2-dir. Azərbaycan hakimiyyətinə hansı təşkilat sərf edir onu tərifləməyə, bugün deyir ki, sən bizimlə qardaşsan, doğmasan. Sabahları o təşkilat Azərbaycan hakimiyyətini tənqid edir, başlayır o təşkilatı ermənipərəst adlandırır. Azərbaycan hakimiyyətinin yanaşması, məntiq də deməzdim, yanaşması beynəlxalq təşkilatları bundan ibarətdir. Bugün Azərbaycan beynəlxalq təşkilatlarda olan imici hər kəsə bəllidir. Bütün nüfuzlu beynəlxalq qurumlar, Transparency International-dır, Freedom House-dır, Human Rights Watch-dır, Sərhədsiz Repartiyorlar Təşkilatıdır, Avropa Parlamentinin qətnamələri, Amerika Dövlət Departamentinin özünün qətnamələri. İndi Kongresdə Azərbaycanla bağlı sanksiya müzakirələrinin hələlik təxirə salınması, gündəmə gəlməsi bu onu göstərir ki, Azərbaycanda vəziyyət ürək açan deyil. Bunu zarafata salmaq lazım deyil. Oturub bu problemlərin həll istiqamətində işləmək lazımdır. Cəmiyyətlə konsensusa gəlmək lazımdır. Milli barış elan olunmalıdır. Niyə qaçmalıdır hökumət bundan? İndi yenə qədər mən görmədim Azərbaycan hakimiyyəti deyək ki, sivil toplumun nümayəndələrinə otursun bir masa arxasında ölkədə yaranmış indiki böhranı həll istiqamətində normal müzakirələr aparsın. Televiziyaları dəvət eləsinlər. Bəlkə ehtiyac görmür onlar. Görmür, onda özü həll eləsin. Axı özü də həll eləmir. Biz görmürük, yenə deyirəm, hər şey... Özü həll eləmir deyəndə nəyə nəzərdə tutursunuz? Nəticəyə hesablanmalıdır hər şey. Yəni, müsbətə doğru addımdan söhbət gedir. O istiqamətdə heç bir addım alınmır. İndi bugün deyək ki, hökumət hansısa tədbirlər həyata keçirir. Axı o tədbirlərin hamısı sünnidir. Deyək ki, bir müddətli sakitliyi təmin etməkdən ötürü olan tədbirlərdir. Bu da nisbi xarakterdir, əlbəttə ki. Çünki Azərbaycanda normal, stabil, dayanıqlı iqtisadiyyat yoxdur. Manat günü-gündən deyək ki, devalvasiya olur. Hələ ekspertlərin dediyi qənaətə görə devalvasiya yaxın aylarda yenə olacaq. Artıq o qədər devalvasiya olub ki, indi biz hərdən deyilər 3 dəfə, 4 dəfə, bu xırda-xırda o qədər yəni kiçik həcmli devalvasiya olub ki, artıq sayını unutmuşum. Bugün yəni exchange mübadilə məntəqələrinin ləğv olunması, bankların əllərdə bir əllərdə təmərküzləşməsi, bankların artıq səlahiyyət verilməsi ki, valyuta kursunu özünüz müəyyən edin. Bu artıq o göstərir ki, Azərbaycanda bank sektoru stabil deyil, yəni azad rəqabət şəraitində fəaliyyət göstərmir. Yəni, hər bank özü istədiyi, öz maraqlarına uyğun məzənnə tərtib edir. Yəni, istəsən də budur, istəməsən də budur. Artıq sən, vətəndaş, xüsusən də, şahid edə biləcəyi bir yer qalmır. Və o da konkret qanunu göstərir ki, mərkəzi bankın qaydası var ki, hər bank özünə uyğun kurs seçməlidir və bu kurslara hərəkət etməlidir. Mən söhbət sırf manata nəyə görə gəldim? Çünki əhalini daha çox ajitajda saxlayan, maraqlandıran manat. Qiymətlərin artımı bir tərəfdən. İndi yəqin ki, hər birimiz evimizə gedib... Ajitaj deyirsiniz. Ajitaj hiss olunur mu Zahir bəy? Əlbəttə ki, insanlarda bilirsiniz, ajitaj, yəni
O baxımdan ailələrdə ajiotaj var, bəli. Bəlkə bir qədər çox şişirdirsiz yəni siz bu məsələləri. Çünki insanlarda doğrudur. Manatın dollara nisbətən dəyərinin aşağı düşməsi insanlarda bir qədər belə deyək də təsir edib sözsüz ki, bu hamının cibinə və gəlirinə təsir edən bir məsələdir. Amma görünür insanlar o qədər də siz dediyiniz kimi ajiotajda deyillər. Çünki hələ ki normal həyatlarını davam etdirirlər. Normal həyat deməzdim. İnsanlar hər gün manatın taleyinin sabah necə olacağı ilə bağlı düşünürlər. Bu doğrudur. Bəli. Və insanların Azərbaycan əhalisinin təxminən 3-dən 1-inin banklara borcu var. Orta hesabla götürsək, düzdür? Və hər ay sonunda insanlar o pulu hansı məzənliyi ilə ödəyəcəklərini, bax, əsas məsələ bura gəlir. Çünki insanların əmək haqqları qalxmayıb, düzdür? Pul dəyərdən düşüb. Normal ölkələrdə pul dəyərdən düşən kimi əmək haqqları qalxmalıdır. Amma bizdə əmək haqqları qalxıbmı? Bəli, qalxıb 10%. Amma 10% nəyə həll edir? Devalvasiya 100% olur. 100%-in qarşılığında 10% əmək haqqını almaq. Amma bu artıma görə insanlar yəni belə deyək, ölkə prezidentinə təşəkkür bildirirlər. Bu artımlara görə, pensiyaların artımına görə. Əlbəttə ki, o bizim televiziya kanalları, həmişə o zəhmət çək məktublarını tapan televiziya kanalları, o adamları da tapıb efirdə danışdırmağa bacarlar. Aydın məsələ ki, yenə deyirəm, insanları daha çox bugün gündə tez-tez rast gəlir mətbuatda. Özünü bank borcuna görə yandıranlar, intihar eləyənlər, nə bilim, müxtəlif yerlərdə, xüsusən bu regionlarda baş verir. Bunlar nəyə görə baş verir? Sosial-iqtisadi vəziyyətin pisləşməsinə, gərginləşməsi, bu ajiotaj deyilmi? Əlbəttə ki, bu ajiotajın göstəricilər. Sadəcə, insanlar o həddə gəlib çatıb var ki, artıq canlarını belə qıymağı göz önlərinə alırlar. Mən bunu özü hesab edəm ki, bir ajiotaj. Yəni, son dövrlər bu intihar hallarının, özünə qəsd hallarının artması, yəni bunu psixoloqlar da, ekspertlər də vurğulurlar ki, bu sosial-iqtisadi vəziyyətin günü-gündən çətinləşməsini göstərir. Neçə ildir, Zarif bəy, siyasətlə məşğulsuz, maraqlıdır sizin də proqnozlarınız siyasətlə bağlı. Bu cür ölkələri sonda nə gözləyir? Və yaxın vaxtlarda, ümumiyyətlə, bəlkə də sualı belə qoyaq, Azərbaycan nə gözləyə bilər? Maraqlı sualdır. Bu suala dəfələrlə müxtəlif yerlərdə cavab da vermişik. Hərdən, belə deyim, bunu yəni, inanmayanlar da olub. Amma gedən proseslər onu göstərir ki, əgər ölkədə, indi hazırda yenə də gecdir müəyyən addımların atılması üçün, amma təəssüflər olsun ki, biz görmürük. Bu addımlar atılmasa, müsbətə doğru addımlar atılmasa, islahatlar getməsə, vətəndaş cəmiyyətli, sivil toplumla bir araya gəlinməsə, onların problemləri istiqamətində müzakirələr təşkil olunmasa, vəziyyət durmadan ağırlaşacaq və neftin qiymətinin bu vəziyyətdə qalması. Və Azərbaycan təbii ki, mən düşünürəm ki, yaxın aylarda belə deyim, müstəqilliyi itirmə təhlükəsini üzrə gələ bilər, kimisə vasitalına çevrilə bilər. Yəni, Azərbaycan təbii ki... Belə bir təhlükə varmı? Mən görürəm o təhlükəni, bəli. Yəni, Azərbaycan hakimiyyəti buna imza atarmı yəni? Bilirsiniz, Azərbaycan hakimiyyətinin buna imza atıb atmamasında söhbət getmir. Yəni, dünyada, dünyanın super gücləri var. Onlar öz maraqlarını təmin etmək üçün lazım gəlsə ətrafında olan ölkələrdir. Mən söhbət super gücləri yəni Azərbaycanın yerləşik olur. Mən Rusiyanı nəzərdə tuturam, yəni regional güc olaraq. Əlbəttə ki, Rusiyadan hər zaman bizə təhlükə var. Mən nəzərə alsaq ki, bugün Azərbaycanın təhlükəsizlik baxımından havadan asılı vəziyyətdədir. Heç bir hərbi alyansı üzü deyil, söhbət təhlükəsi ilə bağlı ki, ciddi alyansdan gedir. Heç bir təhlükəsindən, əvəzində də deyirlər, biz balanslı siyasət edirik, balanslı siyasət. Yəni, belə balanslı siyasət olmur. Yəni, mövqeyi, strategiyi bədirləməlisən. Ya o yandıqdan, nə bu yandıq. Ona görə də belə olduq halda Azərbaycanın yaxın gələcəkdə Rusiyanın vasitalına çevirmək şanslarını daha çox qiymətlənir, çox təəssüflər olsun. Yox, əgər Azərbaycan... Bununla bağlı kifayət qədər Azərbaycan hakimiyyətinin özünün içərisində də resurslar var. Amma Rusiyada çökmək üzrədir hazırda. Rusiya əlbəttə ki, neft gəlirlər, amma Rusiyada nəzərə alaq ki, nə qədər avtoritar sistem olsa da, Rusiya Ümumdünya Ticarət Təşkilatının üzvüdür. Rusiyada, belə deyim, Rusiyanın iqtisadiyyatda manevr imkanları kifayət qədərdir. Rusiyada orta və... Amma həm də onu deyək ki, sanksiyalara məruz qalan ölkələrdən biridir. Yox, təbii, əlbəttə ki, qalan ölkələrdən biridir. Rusiya da itirir, istənilən halda, avtoritar rejim olaraq itirir. Amma Rusiyanın manevr imkanları çoxdur. Yəni, Rusiyada kiçik və orta
sahibkarlığın müəyyən mənada inkişafı. Azərbaycan balaca dövlətdir və iqtisadiyyatı neftdən daha çox asılıdır. Və Azərbaycanın qeyri-neft sektoru demək olar ki, yox səviyyəsindədir. Belə olan halda əlbəttə ki, Azərbaycanın öz şanslarını itirmə şansı daha çoxdur Rusiyadan. Biz nə vaxt görürük ki, Rusiya zəifləyəcək, Azərbaycan ağzına çıxacaq, bu yanlış strategiyadır. Əslində, Azərbaycan özü içindən addım atmalıdır. Xüsusilə bu siyasi iradə tələb eləyir və mən bununla bağlı da optimist deyiləm. Ona görə ki, Azərbaycan hakimiyyətində yüksək postlarda oturan məmurların əksəriyyəti Kremlə birbaşa bağlı olan adamlardır. Ancaq hər halda sanksiyaların olması da həmin məmurlara və yaxud da ki, Azərbaycanın Rusiya tərəfindən belə deyək, mövqeyini tutması da həmin məmurlara sərf etməz. Çünki əksəriyyət bilir ki, həmin məmurların övladları belə Qərb ölkələrində, bir çoxlarının övladları Qərb ölkələrində yaşayırlar və yaxud da ki, Qərb ölkələrində onların belə deyək, var dövlətləri və yaxud da ki, biznesləri var. Hər halda bu addımlarda onlara sərf etməz. Əlbəttə ki, görünür, onlar hələ sanksiyaların Azərbaycana tətbiq olmasının tam real olduğunu düşünmürlər ya da dərk etmək istəmirlər. Amma bu sanksiyaların Azərbaycana yaxın aylarda, əgər bu proses belə davam edəcəksə, siyasi məhdudlarla biz davam edəcəksə, ölkədəki vəziyyət bu cür hökum sürəcəksə, biz şahidi ola bilərik. Biz istəsək də, istəməsək də, artıq bu beynəlxalq aləmin qərarı olacaq. Amma Azərbaycan hakimiyyətinin hansı yolu, istiqaməti, hansı qərarı verəcəyini, onu demək hələ çətindir. Mən bilmirəm hansı qərarı verəcəklər. Hələ bilmirsiniz. Vallahi. Ümidiniz nədir? Ümidim azdan çoxdan, elə deyim, bütün mərhumiyyətlərə baxmayaraq, əzablara baxmayaraq, çətinliklərə baxmayaraq, represiyalara baxmayaraq, hökumətin zor aparatının qarşısında, zor aparatının hələ də güclü olmasına baxmayaraq, ortada qalan sivil toplum nümayəndələri, azad düşüncəli insanlar, müxalif fikirli insanlar, yəni əqidəsini qoruyub saxlayan insanlara da ümidimiz. Əgər biz bir olaraqsa, hesab edirəm ki, biz yaxın gələcəkdə ölkəmizlə bağlı hansısa məsələnin həllində bir açar rolunu oynaya bilərik. Biz onsuz da indi elə vəziyyətə düşmüşük ki, bütün siyasi fəallar ayrı-ayrılıqda. Yəni, tədbirlər olmur ki, bir araya gələk, fikir bölgüsü eləyək. Elə yalnız, deyək ki, hansısa bir dostumuzun ad günündə yığışırıq, dərdləşirik, fikir mübadiləsi eləyirik və yaxud da Facebookda yazışırıq. Amma əvvəllər bu belə deyildi. Tədbirlərdə həftə ərzində bir neçə tədbirə gəlirdi və hökumət bunu yaxşı bildi, gördü. Ona görə də vətəndaş cəmiyyətini sıradan çıxardı. Mənim hesab edirəm ki, biz özümüz də nələrsə edə bilərik, yığışa bilərik, müzakirə apara bilərik. Gələcəklə bağlı nəsə bir sənədlər hazırlaya bilərik, konsepsiyalar hazırlaya bilərik. Ən azından insanlarda o ruh düşkünlüyünü ölməməsi üçün, insanları gələcəyə ümidləndirmək üçün. Mən demirəm, ha, ölkədə nəsə bir proses olacaq, o prosesdə iştirakçı kimi. Ən azından insanların ümidini saxlamaq üçün, yəni vətənini, millətini sevən, bu ölkənin gələcəyini fikirləşən insanlar üçün o ümidi saxlamaq xatirinə nələrsə etmək şansımız var hələ də, bütün çətinliklərə baxmayaraq. Təşəkkür edirəm Zahir bəy. Studiyamıza gəldiyiniz üçün və sualları cavablandırdığınız üçün qonağımız Gənclərin Atlantik Müqaviləsi Asosiasiyasının rəhbəri Zaur Əkbər idi. Biz onunla son proseslər barəsində, eyni zamanda Mədən Sənayesində Şəffaflıq Təşkilatının tədbiri barəsində danışırdıq. Aktual burada öz işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.